Sonda onu da əlavə edim ki, Cinayət Məcəlləsinin 163-cü maddəsinə əsasən jurnalistlərin qanuni peşə fəaliyyətinə mane olma cinayət məsuliyyəti yaradır. Jurnalistlərin qanuni peşə fəaliyyətinə mane olma dedikdə, yəni zor tədbiq etməklə və ya belə zor tədbiq etmə hədəsi ilə onları məlumat yaymağa və ya məlumatı yaymaqdan imtinaya vadar etmə, cərimə islah işləri və ya azadlıqdan məhrum etmə ilə cəzalandırılır. Mən həyatım boyu həmişə vəzifəsindən sui-istifadə edən, başqasının malını bənimsəyən, cinayət yolu ilə özünə sərbət toplayan adamlara nifrət etmişəm. Həmişə onlarla mübarizə aparmışam. Həmişə mənəvi saflığımı qorumuşam və mənəvi saflıq uğrunda mübarizə aparmışam. Ağcabədi rayon Şahçıvən Təzəkənd sakinləri ərzi ilə kanalımıza müraciət edərək kənd təsərrüfatının susuzluqdan yandığını, nə eşsələr də əldə heç nə etmədiklərini, hara müraciət etsələr də işə baxılmamasını dedilər. Biz də vətəndaşların şikayətini nəzərə alaraq üst tutduq həmin ünvana. Doğrudan da çox acınacaqlı bir vəziyyətlə üzləşdik. Vətəndaşların dediyinə görə dəfələrlə Ağcabədi rayon Supartisan idarəsinin müdiri Atamoğlan Babayevin qəbulunda olsalar da vətəndaşlara bizim sizə veriləsi heç nəyimiz yoxdur, nə lazımdırsa gedin cibinizin pulu ilə alın, deyərək vətəndaşları incidib. Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən normal rəftar edilməlidir. Təhqir edilməməlidir, incidilməməlidir. Belə hallar var? Var. Kim bunu edir? Dövlət məmurları. Kim incidə bilər? Vətəndaşı, dövlət məmuru. Maraqlıdır. Görəsən dövlətimizin Supartisan üçün ayırdığı təmir pulları hara və kimin cibinə gedir? Əslində bu gedişatdan hər şey bəllidir. Cənab Prezidentimiz İlham Əliyev artisan quyuların vurulması və bərpası üçün pullar ayırır, lakin Ağcabədi rayon Supartisan idarəsinin müdiri Atamoğlan Babayev 3000, 5000 arası vətəndaşlardan pul almasa, onlara artisan vurdurmur. Bax buna görə də gördüyümüz bu vətəndaşlar bizim kanal vasitəsilə Prezidentimizə müraciət etdilər. Xahiş edirik adiyyatı orqanlardan bu videonu izlədikdən sonra araşdırma aparılsın. Hamı qanuna tabi olmalı. Heç kəs qanunu pozmamalı. Heç kəs öz üçün müstəsna hüquq tələb etməməlidir. Heç kəsin haqqı yoxdur. Heç kəs deyə bilməz ki, mənim filan vaxt filan xidmətim olubdur. Filan vaxt meydanda biraz mən çox qışqırmışam, yaxın az qırtmışam. Mənim ixtiyarım var qanunu pozmağa. Ağcabədi rayonu Şahçıvən Təzəkəndi. Qədir Ünbayız Xanışoğlu. Bu artizan bizə kolxozdan biraz qalmadı. Elə o gündən bu günə də biz bəlaya düşmüş. Bu ilə qədər yığdıdıq. Da bir ildə yazdan bəri 3 dəfə getmişik qəbula, Bakının da qəbuluna, Babayev Atamoğlanın da qəbuluna, Supartizan İdarəsinin müdiri. Adiyyəti orqanlara nə qədər müraciət eləmişik, bizim sözümüz işdən yoxdur. Pul yoxdur. Bəs pul yoxsa cənab prezident ayırdığı pul hanı? Bəs dövlətdə pul yoxsa məni kimi yetimlərdə pul hardadır? Bu quyu bərpa olunmalıdır. Bərpa olunmursa təzə nasos verilməlidir. Təzə nasos yoxdursa buna xitam verib təzədən yenidən quyu qazılmalıdır. Yetər ki bu qara millət torpaqdan çıxardır pulunu. Gedirik Bakının qəbuluna, baba bu qadın gedir Bakının qəbuluna, uşaqların. Özü də şəhid bayisçıdır, iki saydır. Bir tay şəhid olub, bir də bu qadındır. Deyib məndən pul istəyirsən, pul istəmir Bakı, baba bu qadına deyir. Pul istəmir, o səndən torpağının suyunu istəyir, dolanmaq istəyir. Şəkərli diabet xəstəsidir. Mən böyrək xəstəsiyim, bizim günahımız nədir? Onu xahiş edirəm, çəkərsin, arxa tərəfində. O bir dənə şüşədir, 3 ildir, 5 ildir biz onu alamırıq İşıq idarəsində. İşıq idarəsi deyir ki, bizlik deyil, bunlar Supartisan idarəsi deyir, işıq idarəsindir. Bu nə qədər düzdür? Biz köçməliyik, ölməliyik, yoxsa nəsə yaşamalıyıq, hamı yaşamaq istəyir. Xahiş edirəm buna ya bərpa üçün quyu qazılsın, ya təzə nasos verilsin, yetər ki buna dövlət yer çıxsın. Bizə torpağı verdiyi kimi dövlət partisana da gəl çıxsın. Biz də bu dövlətin evlatlarıyıq. Biz də azərbaycanlıyıq. Bir tərəfdən biz onsuz da bu ermənilər bəlamızı verirdi. Bəs prezident, cənab prezident dəfələrlə tapşırır ki, dövlət məmurlarına
fəhlələrin qaydına qalın. Biz də bu dövlətin evladıyıq. Səbəb nədir? Dövlət başçısı pul ayrı-ayrı su lazım olmayan yerə aparıb artıdan vurdurur. Olsun, bolluq yaxşı şeydir. Amma gördüyünüz kimi burada su yoxdur. Səbəb nədir? 1500 metrdir bununla bizim təsərrüfatın arası. Bu artıdan həftədə bir ayda bir dəfə işləyir. Gedirik, gətiririk, aqırqat söküb sallamağa 40 manat, 80 manat pul istəyir. Bunu aparması var, gətirməsi var. Buna vaxta qədər olacaq. Xahiş edirəm, aidiyyəti qurumlar buna məncam qılsın. Bu artıdan neçə hektar torpağı var? Bu artıdan artıq 20 hektara baxır. Bu zəif artıdandır. Qum verir, qum verir. Deyək, xahiş edirəm, çəkərsiniz. Bu avariya olmuş bir quyudur. Bax, çəkin onu orada. Orada bir dəfə vurulubdur. Əməl yemədi o quyu. Sonra təzdən burada bir də vuruldu. Yenə də əmən avariyalıdır. Qəzalıdır bu quyu. Yudursunlar mı? Bərpa eləsinlər mi? Bir əncam qılsınlar bu artıdan. Bu qədər. İstəyimiz dövlətdən budur. Pul istəmirik. Təsərrüfatı verdiyi kimi su istəyirik. Seyno Təranı Əyif qızı. Mən o getdim daşçının qəbrinə, ana dedi, dedim ki, artıcanınız yanıbdır, iki dəfə atam oğlan məlum nasos verir, xarab nasos verir, bir gün axmır. Bir evdə 6 nəfər acanıq, bir yerdə maaş almır, gözümüzü o torpağa çəkmişik. Mənim deyirəm, qardaşım torpaq uğrunda şəhid olur, mənim qardaşım bu torpaq uğrunda ölübdür. Mənə deyir ki, sən qardaşın şəhidliyi düşmürsən. Mən səndən pul istəmirəm, ama mənə ilə qayıtıb deyir ki, Ağzəbədin katibi. Deyir ki, sən deyir, bana pul istənə gəlmişsən. Mən deyirəm, səndən pul istənə gəlməmişsən. Mən səndən yerimin haqqımı, yerimin tələb eləmək istəyirəm. Sana deyirəm ki, 6 nəfər adam gözün ora çıxır. Hələ bir yerdə maaş alır, amma mənim maaş alanım yoxdur. Gözümüz ora çıxmış, bir ali. Mal dedi ki, televizorda bir heylə baxırıb, İlham Əliyev bir heylə nasdad pul göndərir adada, arsanlara. Hanı bu pullar? Deyir ki, mənə bir dənə təzə nasos gəlir. O da şəxsənə vermişəm. Bizədən təzəm, öz deyir, cibimin pulu ilə almışam. Nasosu deyir, öz cibimin pulu ilə almışam, deyir mən. Bizə deyir, elə şey gəlmir, gözlüyün gəlin, deyir, deyə Ağzəbədin katibi. İcra başçısı deyir. Ha, dedi ki, gedin, zadız arsanızı üzrə yıldırır, bizdən sizə hara yoxdur, gedin, nə ilirsə seyirin. İmkanı, dövlətimizin deyir, imkanı yoxdur. Ama prezidenti bir elə televizor dedi ki, bu arsanlara pul almışam, hani bu hökumətin pulu. Maraqlıdır, hörmət izləyicilər. Dövlətin ayırdığı bu artıcanlar üçün təmir pulu hara və kimin cibinə gedir? İndi gedirik ki, bizim nasosu ver, deyir, mənə nazirlik vermir. Kimə deyirsiniz? Babayı basam oğlan. Deyir, mənə zapsas vermirlər. Zapsas da ki, biz haradan alaq, kasıb adamıq, xəstə adamım. Ağır-qata pul verməyimiz 250 manat çıxır, yenə çıxır bizdən pul çıxır. Heç arada da nə oğlanlarımız, nə özüm, özüm də pensiyası adamım. Bu yoldaşlar içində bir də pensiyalan mənəm, qalan heç biri çağrı işləmir. Gözlərin tiktikləri sahədir, sahənizdə quru qoyurlar. Baxmırlar, deyir ki, hara deyir ki, başçı deyir ki, hara deyirsiniz deyir, mən nə qarım var ya? Başçın qəbulunda olmuşuq. Qəbulunda olmuşuq. Deyir ki, iki günə yığırlar, 10 gündür yığılmaq söhbəti, söhbət gəzmirik. Baxan yoxdur. Təbizi söz verim, bu qaça-qaçdan nəyimizdir? Cənab başçı deməli, tapşırıq verir, icra eləyən yoxdur. Hə, tapşırıq vermişəm, eləmirlər icra. İcra sən də yanına gedirik, deyir məndə zapsas yoxdur, gedin başımızın çarəsini qılaq. Biz indi başımızın çarəsini, hara qılaq, nəyə qılaq? Cənab İlham Əliyevə də, Ali Başqanına da əlimiz çatmır ki, dərdimiz ona dəyir. İndi bilmirik hara dəyir, nəsə eləyik, Allah xoş gəlsin. Xahiş edirəm ki, cənab. Ali Başkomandan, bizim işimizə əncam çəkəsiniz. Hüseyno Sərdar Allahverdioğlu, Ağcabədi rayonu Şaxsəvən tezi kəndi. Getdi batçının qəbuluna düşdüyüb, artıcanla bağlı yoldaşlarla. Batçı qəbul elədi yoldaşları. Dedi, batçının son sözü bizə oldu ki, dövlətdə yoxdur köməyimiz. Gedin gözlüyün, cibinizin puluna yola verin yığılsın. Mən artıq dərəcədə xahiş edirəm. Prezidentimizdən bizim bu artıcanımıza köməkli eləsin. Nasosdur, dərdi qumdur, elə-elə qum verir. Bir yerdə maaş almıram, bir yerdə də işim yox. Fəhli işləyirəm, daş daşıyıram, palçıq qatıram. Yedəndə də bir oğlan uşağı. Mən onu nətər saxlayıb, nətər böyüdüm. Sabahlar mürəkli, mən göndərim onu vətən yoluna.
o torpaq qoruma. Mən onu nətər ürəkli böyüdə bilərəm. Dolanışım bu torpaqdandır, bu sudandır. Bu da yoxdur. O su olmasa, o torpağı becərməsəm, mən o uşağı saxlaya bilməyəcəm. Artıq tərəcədə xahiş edirəm. Üst tutum prezidentimizə. Xahiş edirəm, üst tuturam. Dil açıram ki, mənə köməkli eləsin, barsanı yığdıraq. Mənim yerim, yurdum yanır. Malımın ölçüsü yox. Taxıl əkdik, yox. Pambıq əkdim, nol vəziyyətdə. Bir yerlə müqavilə bağlamadım, daş taşıdım, palçıq taşıdım. Dövlətimizin başçımız İlham Əliyev dedi, pambıq əkin, əkdim mən pambığı. Amma pambığı zulümlə suladım. Onu mu fəhləli yer, suyun sülüyü, sülüyü, mən pambığı əmələ gətirdim. Xahiş edirəm, gidin, çəkiliş çəkin. Pambıq yandı, oldu bir belə. Bar vermədi, qozasını tuta bilmədim mən onu. Hava yerə mən, bir-iki bir əziyyətim hədər getdi. 10 gün aşağının kimdən? 10 gün aşağı deyil, ha, suyum yoxdur. 10 gün aşağı, bəli, Arslan idarəsindən, su idarəsindən getdik, dedi, təzə nasos verilmədi. Vaxtında təzə nasos mənə verilsə, dövlət mənə köməkli eləsə, Ağcabədi rayonu, Arslanıma, nasosuma köməkli eləsə, mənim pambım yanmazdı. Mənim bir dəqiqə yoncam yanıb yapışır yerə. Bir dənə balalınlayan var, o da qapıda tikindən bağlı süd də vermir. Artıq dərəcədə xahiş edirəm. Dövlət başçısından, məmurlardan bizə köməklik eləsin. Eləmirsə desin eləmirik. Bilək ki, Ağcabədə yoxdur. Kömək yoxdur. Enerji pulunda bir illikdə ödəmişik. Bir illikdə enerji pulunu ödəmişəm, çıxıb gedibdir. Gedim onun bunun daşını daşıya. Qapısını 2 mat, 3 mat fəhləli eləyə. Əlimin qabarına baxın, xahiş edirəm, çək. Araşdırsınlar, gəlsinlər araşdırsınlar. Günü mən 5 mat, 6 mata fəhli işləyirəm. Saat 7-nin yarısı gedirəm, axşam 7-nin yarısı qayıdıram. Günün 5-6 mata mənim çıxar. Daş daşıyıram, palçıq daşıyıram. Aylarla da bağırsan da, hə, bax belə şişas qalır burada. Sahə ilə də yerin, bizim yerin başı düz 2500 metr məsafəsi var. Arxı çal, arx təmizdə suda yox, suda gev çıxmır. Bizə belə də su verir köhnə nasos. Çıxdığı suda qumdur. Xahiş edirəm, bu arsanın bağlıdır, hə, buna kömək istəyirəm. Dövlət başçısından İlham Əliyevdən kömək istəyirəm. Ona görə ki, yoxdur. Tərfiyə təzə arsan vurulmalıdır bizdə. Bu quyuda su yoxdur. Xarab quyudur. Sovet hökumətindən vurulan quyudur. Deyə ha, birinci quyunun yeri bilinir. Orada vurulub, ikinci burada vurulub. Yoxdur. Artıq dərəcədə xahiş edirəm dövlət başçılardan, məmurlardan, prezidentimizdən üz tutub xahiş edirəm. Köməkli eləsin mən bu gedim torpağımı becərim. Arpa əkilməlidir, əkə bilmirəm. Arpa əkirəm, əkə bilmirəm. Əksəm quş aparacaq, çıxmayacaq. Taxıl əkməliyəm. Su yoxdur, əkə bilmirəm. Toxumun hamısı puldur. Arpanın toxumu qəpi 50 qəpidir, taxılın ki 60 qəpidir. Keçən 60 qəpidir, 65 qəpidən taxıl aldım, əkdim. Bircə dənə su vurdum, qaçaq. Onun suyunu suluya. Onun suyunu 40-40 ilə. Dəm vermədi. Bir ton məhsul götürə bilmədim bir helə yerdən. Hava yerə, əziyyətim hava yerə getdi. Belə əkin. Biz heç yazda əkdiyimizi sulaya bilmirik. Hələ nəinki taxıl yerinə qarğudalı. Mən istəyirəm taxıl yerinə qarğudalı əkəm. Növbəli əkin əkəm, tərəvəz əkəm. Alım, deyək, müştərdir. Buna su partizan idarəsi yə durmalıdır. Dövlətin prezidenti. Su partizan idarəsi deyir, pulumuz yoxdur. İcra başçı deyir, pulumuz yoxdur. Mən də biləm ki, mən ondan pul istəmir, amma mən ondan su istəyirəm. Dövlətin ayırdığı, cənab prezident pul ayırıb bu millətə ki, suyu olmayana su verin. Biz də su istəyirik, onlardan pul istəmirik. Onların bir də elə bilər ki, biz pula getmişik, yox. Biz yaxşı dolanacaq. Amma torpaqdan dolanırıq. Biz o torpaqdan da bir şey çıxmayandan sonra hardan dolanmalıyıq? Cinayət eləməliyik. Xahiş edirəm onu Valasov oynasın. Bax, o artizanın işıq pulun, enerji pulu ödənilibdir. Səbəb nədir onu Valasov oyun kəsilir? Şərait yaradır, eləmi? Bunun kabillərini kəsilsin, götürsün, geçsin. Qardaş, o artizanın Valasov oyu durub orada. Arxa tərəfində şişə bəyək dedim. 5 ildir biz onu alamirik. Səbəb nədir? Da bu idarələr yoxdursa, buna xıtam versinlər, geçsinlər. Geçsinlər məni kimi deyə, orada səngərdad qatsınlar. Xahiş edirəm buna bir əncam qılsın, dövlət başçısından mı? Aidiyyəti qurumlar buna bir baxırdı. Çalım mən yonca çalımından, iki çalım mən geri düşdüm. Halbuki mən keçəl o yoncanın toxumun 6 manat 60 qəpikdən almışdım. Gedib Beyləqandan alıb gətirmişəm. Fəhliş deyib, zulümlə pul topalı gedib almışam. Onun toxumun gəl, əkinin gəl, malasın gəl, art çəkməyin gəl. Amma mən onu çalıb götürəmədim, iki çalım çaldım götürdüm. Üç çalım mən geri düşdüm. Su olmadı sulamağa.
prezident, bak ben de savadım var da adımı yazabilirim. 3 milyon televizyede prezidentin adından Ağcabədi rayonu partizan idarəsinə pul ayrıldı. 3 mü 4 mü? Ve bu pul necə oldu ki indi büyük günü vurdud bizim kəndə 2 dənə bərpa, 1 dənə yenidən qazılma 3. Bunu da xayiş edirlik deyirlər yox, pul yoxdur. Ve bu pul necə oldu? Bunu kim yedi? Kimlərin cibinə getdi? İstəmirəm o pulu. Artıdan istəyirik. Dolanmaq istəyirik. Torpağımızı verdik kimi suyunda. Xaç elə mundu qeydi. Hər addım cinayət. Hər addım rüşvət. Buna son qoyulacaq. Heç kimdə şübhə olmasın.